Ani bir fikir dəyişikliyi ilə dəniz kənarına getmək qərarı aldıq. Ancaq nə öncədən hazırlığımız var idi, nə də bazarlıq üçün əlavə bir vaxtımız. Sadəcə evdə olan ərzaqlarla 2 saatdan az bir vaxt içərisində hazırlaya bildiklərim sadəcə bunlar oldu. Hazırladıqlarımın hər birinin ətraflı reseptini videonun açıqlama hissəsində qeyd edəcəm. Ət, soğan və kapya biberlə hazırladığım bu qarışımın içərisində ədviyyat olaraq sadəcə duz və istiot istifadə etdim. Bişdikdən sonra isə hazır lavaşların içərisində büküb yağda qızartdım. Lavaşla hazırlanan bu bükmələr olduqca dadlı idi. Üzəri xırçıltılı, içərisi isə yumuşaq. Dediyim kimi, bu hazırlıq üçün bazarlıq etmədim. Evdə isə nə qatıq, nə süd var idi. Sadəcə bir stəkan mürəbbə suyu. Bununla elə dadlı, elə gözəl bir kek salındı ki, yeyən həyatı boyu inanmaz ki, bunun içərisində olan sadəcə mürəbbə suyu, bu istənilən mürəbbə suyu ola bilər, çayın soda, yumurta, duru yağ və undur. Qabardıqca qabaran möhtəşəm, ləzzətli, yumuşaq bir kek salınır. Bir parça buzlu toyuq filesindən isə kotlet hazırladım. Üstəlik standart bildiyimiz kotletlərdən fərqli olaraq soğan əvəzinə qırmızı kapya biber və yumurtadan istifadə etdim. Əlbəttə duz və istiot da öz yerində. Kotletləri hazırlayarkən əlimizi yağa bulamağı unutmayaq ki, ətlər əlimizə yapışmasın. Görünüşü də, dadı da mükəmməldir. Tam işləri yekunlaşdıracaqdım ki, qərara gəldim ki, artıq qalan lavaşda da ət qutabı hazırlayım. Qutabın içərisində sadəcə sürkəcdən keçirilmiş soğan, maneti, içərisində biraz da qoyun quyruğu qarışığı var, duz, istiot və daha yumuşaq olmağı üçün biraz da duru yağdan istifadə etdim. Bu qarışımdan hər lavaşın içərisində bir qaşıq əlavə etdim. Yaxşıca yaydıqdan sonra isitdiyim tavada 200-də qızartdım. Mənə elə gəlir ki, aldığımız ət qutablarından da dadlıdır. Çünki içərisində bol miqdarda əti elə özümüz qoymuşuq. Hə, gəldik piknik hazırlığımızın sonuna. Son olaraq bir termosda çayımı dəmləyirəm və baxıram ki, artıq evdən çıxmaq vaxtıdır. Düz 2 saatda bu hazırlıqlarımı tamamladım. Sizə keksi də göstərmək istəyirəm ki, görün necə havalı, necə yumuşaq dadlı bir keksdir. Hazırlayın, heç vaxt peşman olmazsınız. Əlbəttə ki, dəniz kənarı piknikdə nə əksik olmaz. Əlbəttə qarpız. Qarpızımız da varsa, artıq deməli hazırlıq tamamdır. Bişirdiklərimi qablara yerləşdirib, düzəldik yola. Məncə bu qədər hazırlıq kifayətdir. Artığına ehtiyac belə yoxdur. Hər birinizə xoş istirahətlər.